Dövlət Sərhəd Xidməti ətrafında başlanmış qalmaqal böyüməkdədir. Qurumun zabiti Fərid Əzizli növbəti dəfə Kanal 13-ə müraciət edərək bildirib ki, Sərhəd Xidmətinin 8 noyabr tarixində onun barəsində yaydığı açıqlama həqiqəti əks etdirmir. İlk öncə möhtərəm prezident Cənab Ali Qaba baş komandan sizi, əziz xalqın sizi salamlayıram. Bildirirəm ki, noyabr ayının 7-sində Dövlət Sərhəd Xidmətinin zabiti olaraq ölkə başçısına etdiyi müraciətimlə bağlı dünən Dövlət Sərhəd Xidməti rəsmi bəyanat yayıb ki, mən şərbətdən atmışam, bu yüksək rütbəli zabitlərə, mən onlara şantaj eləmişəm. Bununla bağlı açıqlama vermək istəyirəm ki, birincisi, mən bu fakt barəsində bu ilin 2019-cu ilin may ayında Dövlət Sərhəd Xidmətinin rəisinə Azərpost vasitəsində rəsmi olaraq Telegramla müraciət eləmişəm ki, bu polkovnik əxlaqsız hərəkətlər edir və ondan sonra iyul ayının 13-də səhər saatlarında valideynim Dövlət Sərhəd Xidmətinin rəisi işə gələrkən onun xidmət avtomobilinin qarşısını kəsərək ona disk formasında video çəkimi təqdim edər bildirmişdi, bax görsənin rəhbərliyi nə işlərlə məşğuldur, necə öz başınaçılıqlarla məşğuldur. Əgər mən bu faktları vaxtında Dövlət Sərhəd Xidmətinə bildirmişəm və bununla bağlı məndə sübutlar var. Və necə olur ki, indi bu yaxınlarda mənim video müraciətim efirə buraxıldıqdan sonra artıq Dövlət Sərhəd Xidmətinin rəhbərliyi mənim barəmdə tədbir görməyə başlayıb. Niyə? Bu 5 ay bundan qabaq, 6 ay bundan qabaq mən rəsmi surətə müraciət edəndə əgər bu şər böhtan idisə, yalan idisə mənim barəmdə tədbir görülmür. İndi mən efirə çıxdıqdan sonra, ölkə başçısına müraciət etdikdən sonra Dövlət Sərhəd Xidməti mənim barəmdə tədbir görmək yadına düşdü. Və bundan başqa bunlar bildirdilər ki, mən görə intizamsız zabit olmuşam, mənim üçün dəfələrlə attestasiya da keçirilib. Bəli, mənim üçün dəfələrlə attestasiya keçirilib intizamsız olduğuma görə. Əgər mən intizamsız zabitəmsə, mənim üçün bir dəfə attestasiya keçirilib. Mənim gənc zabit olduğuma görə mənə şans verilib və xidmətini davam etdirmişəmsə, mən bundan nəticə çıxarmayıb, yenə mənə ikinci dəfə attestasiya keçirilib, yenə mənə şans verilib, nəticə çıxarmamışam, mənə yenə üçüncü dəfə attestasiya keçirilib, yenə bundan mən nəticə çıxarmayıb, dördüncü dəfə mənə attestasiya keçirilib. Əgər mən bu zabit intizamsızamsa, bu qədər attestasiyalarla nəticə çıxarmamışam, bir dəfə attestasiya keçirildi, başa düşüldü. İkinci dəfə axı niyə mən qoşunlardan uzaqlaşdırmadınız? Niyə üçüncü dəfə qoşunlardan uzaqlaşdırmadınız? Dövlət Sərhəd Xidmətinin rəhbərliyi mənlə bağlayan nəmin amil var ki, bunların mənə qarşı nə münasibət var ki, belə aralarımızda olan münasibət nədir ki, belə mənə bu qədər attestasiyalarla qorxudaraq işdə saxlayıblar? Səbəb nədir? Bunu axtarmaq lazımdır. Bu insanlar bunu sual verməyə lazım ki, əgər mən insansız da bitirdimsə, niyə mənim üçün dəfələrlə attestasiya keçirdiniz? Nəticə çıxarmırdımsə, bunu niyə mən qoşunlardan uzaqlaşdırmadım? İnsansız da bitəncə, deməli mən dövlət sərhədini təhlükə altında qoyuram. Dövlət sərhədini təhlükə altında qoyuramsa, deməli bu millət də təhlükə altındadır, dövlət də təhlükə altındadır, bu prezidenti də təhlükə altında atıram. Niyə mən vaxtında tədbir görmürsünüz, qoşunlardan uzaqlaşdırmırdınız? Bundan əlavə də bildirirlər ki, mən güya rəhbərliyi şantaj eləmişəm, Dövlət Sərhəd Xidmətinin zabitlərini şantaj edirəm bu yolla və bu insanlara sual vermək lazımdır ki, ay cənab generallar, və bu zabitin, leytinantın əlində olan nə materiallar var ki, faktlar var ki, sizi bu zabit sizi şantaj edir. Harada görülür ki, leytinant zabiti generalları şantaj eləsin və xidmətində davam etdirsin. Bu nə dərəcədə ağla sığılacaq bir şeydir ki, kim buna? Mən buradan Müdafiə Nazirliyinə, Silahlı Qüvvələrinə başqaya gələrsən və uzun müddət xidməti olan zabitlərimizə, generallarımıza səslənirəm. Siz xidmət dövrünüzdə ən azı hər birinizin 25 ildən çox xidmət müddəti var. Bu xidmət dövrünüzdə belə bir halla rastlaşmışsınız mı? Bir zabiti, leytinantı 4 dəfə attestasiya eləsinə və ona dəfələrlə şans versinə bu zabit bundan nəticə çıxarmasın və hansısa zabit, leytinant generalları şantaj edib və xidmətinə davam etdirməyə bu generallar ona icazə versinlər. Bundan belə bir hal arasında xeyirli bir hal olmayıb tarixi boyu və bunu araşdırmaq lazım ki, bu Dövlət Sərhəd Xidməti mənim rəhbərliyi məndən nə istəyib. Necə olur ki, ayın 7-si bu hadisə baş verib, mən müraciət edəmsən, ayın 8-i iş günü olub və Dövlət Sərhəd Xidməti araşdırmaya başlayıb. Necə bu insanlar sürətlə araşdırma aparılıb ki, bir gün ərzində artıq prokurora iş təqdim olunub. Xeyr, elə bir hal yoxdur, hamısı yalandır, heç mənim izahatım alınmayıb, mən dinlənilməmişəm, dindirilməyiblər məni. Bununla bağlı bu günləri artıq bayram günləri iş deyil və bu insanlar nətər araşdırma aparıb prokurora? Sadəcə yalanan bəyanat verərək özlərini ölkə başçı qarşısında, xalqın qarşısında təmiz göstərməyə çalışırlar. Və bu insanların məqsədi budur ki, əsas məqsədini açıqlayıram. Mən bu insanların öz başınaçılıqları etdiyi qanunsuz əməllərə görə, öz başınaçılıqlarına görə ölkə başçısına məlumat verməyə çalışmışam. Dəfələrlə bildirmişəm ki, siz ölkə başçısına xalq arasında uçurum yaradırsınız, xalqın qəlbində ölkə başçısına qarşı nifrət yaradırsınız, xalqı ölkə başçısına qaldırmaya çalışırsınız və ölkə başçını, xanım vitse prezidentimizi xalqın gözündə aşağı salırsınız, onlara ləkə yaxmağa çalışırsınız və bununla bağlı mən ölkə başçısına dəfələrlə müraciət etməyə çalışmışam Dövlət Sərhəd Xidmətinin rəhbərliyi ilə və
hər bir yolla mənim qarşıma almağa çalışıb ki, mən ölkə başına bu arada məlumat verməyim. Və noyabrın 7-sində səhər saatlarında mənim valideynim, atam ölkə prezident apartına gedərək dövlət sərhəd xidmətinin rəhbərliyini törətdiyi qanunsuz əməllər barəsində materialları zər şəklində həm ölkə başçımıza, həmçinin də xanım vitse prezidentə çatdırılması üçün təqdim etmişdi. Və prezident apartının əməkdaşlarından xahiş edirəm ki, bu video materialları, həmin materialları ölkə başçımıza və xanım vitse prezidentə təqdim etsinlər. Təqdim etsinlər və cana prezident sizdən xahiş edirəm ki, bu video çəkilir, şəxsən siz özünüz baxın, görün ki, dövlət sərhəd xidmətləri necə öz başınaçılığına məşğuldur. Əgər bu insanlar deyirlər ki, şantajı, bugün mənim hər hansı bir qanunsuzluğa, istər mənə hər hansı bir vətəndaş olsun, və hər hansı bir qanunsuzluğa göz yumursa, haqsızlığa göz yumursa, hər bir hal olursa olsun, ölkə başçısına müraciət edirsə, xanım vitse prezidentə müraciət edirsə narazılığı barəsində, bunu dövlət sərhəd xidmətinin rəhbərliyi şantaj kimi qiymətləndirirsə, ölkə başçısına edilən müraciət şantaj bilirsə özlərinə qarşı, mənim artıq burada yəni, deyəcəyim bir söz yoxdur, burada sözün bitdiyi yerdir. Bu qədər, çox sağ olun.